Bugün ABŞ'da növbəti prezident seçkiləri keçirilir. Post uğrunda əsas mübarizə Respublikaçılar Partiyasının namizədi, hazır ki prezident Donald Trump'la Demokratlar Partiyasının nümayəndəsi keçmiş vitse-prezident Joseph Biden arasında gedir. Bugün eyni zamanda ABŞ parlamentinin yuxarı palatasına 35 senator, habelə aşağı palatadan 435 yerin hamısına, 13 qubernator, yerli hakimiyyət orqanlarına da ümumxalq səsvermə yolu ilə seçkilər keçiriləcəkdir.